akşamınız xeyir, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son hadisələrin təqdimatı ilə qarşınızdayıq. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Praqada Avropa Siyasi Birliyi zirvə toplantısı. Prezident İlham Əliyevin də iştirak etdiyi sammitdən son məqamlar İTV Xəbərdə. Praqada Prezident İlham Əliyevin Fransa Prezidenti, Avropa İttifaqı Şurasının Prezidenti və Ermənistanın Başnaziri ilə görüşü keçirildi. Azərbaycan və Türkiyə Hərbi Dəniz Qüvvələri birgə təlimlər keçirir. Azərbaycanda akredit olunmuş diplomatik korpusun hərbi ateşeleri Edilli kəndində aşkarlanan kütləvi məzarlıqda oldular. ...46 ildən sonra Şuşada anasının obrazını canlandırdı. İndi isə daha ətraflı. Bugün Praqada Avropa Siyasi Birliyinin sammiti işə başlayıb. Sammitə Avropa İttifaqının 27 üzvü ilə yanaşı 17 ölkədə dəvət olunub. Sammit Avropa üçün xüsusi əhəmiyyət kəsb edən bir sıra mühüm məsələlərin müzakirəsi və maraqlı görüntülərlə yadda qalıb. Bura tarixi Praqa qəsridir. Bu məkan orta əsr Çexiya şəhərlərini ətrafında birləşdirib müasir Praqaya çevrildi. Bugün isə paytaxt şəhər 44 ölkənin liderini vahid ideya ətrafında birləşdirib bir məkana topladı. Avropa çətin dönəmələrə qədəm qoyur və dövlət başçıları qarşılarındakı çağırışlara cavab tapmağa çalışırlar. 2500 nəfər iştirakçı, 1200 nəfər media nümayəndəsi, 500 nəfərdən çox polis əməkdaşı. Bütün bunlar Praqada baş tutacaq Avropa Siyasi Birliyinin ilk qeyri-formal sammitinin miqyasını təsvir edən rəqəmlərdir. Təhlükəsizlik tədbirləri çox yüksək səviyyədədir. Blokpostlar, yoxlamalar, daimi polis nəzarəti. 44 ölkənin liderləri və rəsmiləri bir qədər sonra burada toplaşacaqlar. Hələlik isə media hazırlaşır. Dövlət başçıları görüşlərini keçirirlər. Azərbaycanın bu tədbirdə xüsusi gündəliyi mövcuddur. Elə Avropa İttifaqı Şurası Prezidenti Charles Michel ilə müzakirələr də bu gündəlik ətrafında keçdi. Hava yağmurlu olsa da Praqa qəsrinin girişində almanın yerə düşməsi üçün yer yox idi. Qəsrin üzərində Çexiya trikoloru ilə yanaşı dalğalanan Ukrayna bayrağı görüşlərin Avropadakı gərginliyi fonunda keçəcəyini dəlalət edirdi. Elə bu an Azərbaycan Prezidenti Cənab İlham Əliyev Giant Gate, yəni nəhənglərin qapısı adlanan məkandan qırmızı xalı ilə Praqa qəsrinə daxil olur. Bir qədər öncə o Avropa İttifaqı Şurasının prezidenti Charles Michel ilə təkbətək görüş keçirib və orada Brüssel formatına öz dəstəyini ifadə edib. Qırmızı xalda Azərbaycan prezidenti İlham Əliyev. Bu sammitdə o hər zamanki kimi əmin və qətiyyətli idi. Liderlər qəsrə daxil olandan sonra birlikdə ailə fotosu çəkdirdilər. Bu protokol fotonun bu dəfəki rəmzi mənası bir başqadır. Avropa vahid bir ailə olmağa çalışır. Alınacaq mı? Elə bu sualın cavabını tapmaq üçün bir qədər sonra Avropa qitəsində sülh və təhlükəsizlik mövzusunda dəyərmi masa keçiriləcək. Hələlik isə hər kəsin diqqəti Prezident İlham Əliyev, Türkiyə lideri Rəcəb Tayyib Ərdoğanın və Ermənistanın baş naziri Nikol Paşinyanın qeyri-rəsmi görüşündədir. Ermənistan rəhbəri artıq adət etdiyi kimi narahat görünür. Sonra Avropa Siyasi Birliyi zirvə toplantısı çərçivəsində Avropa qitəsində sülh təhlükəsizliyi mövzusunda dəyərmi masa keçirildi. Prezident İlham Əliyev tədbirdə iştirak etdi. Praqada Prezident İlham Əliyevin Fransa Prezidenti Emmanuel Macron, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistanın Başnaziri Nikol Paşinyanla görüşü keçirilib. Sonra Prezident İlham Əliyev Praqada Azərbaycan televiziya kanallarına müsahibə verib.
Qeyd edək ki, növbəti buraxılışlarımızda bu barədə daha ətraflı məlumat verəcəyik. Hazırda biz Avropa Siyasi Birliyi Zirvə Toplantısının keçirildiyi Praqaya bağlanırıq. Samit çərçivəsində hansı məsələlərə toxunulduğu barədə bizə əməkdaşımız Fikrət Doluxanov məlumat verəcək. Bir qədər öncə Azərbaycan Prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişellə, Ermənistan Başnaziri Nikol Paşinyanla görüşü başladı. Görüşdə həmçinin Fransa Prezidenti Emmanuel Macron da iştirak etdi. Görüş başlandıqdan sonra Azərbaycan Prezidenti Azərbaycanın televiziya kanallarına müsahibə verdi. Müsahibə zamanı bir sıra məsələlərə toxunuldu. Azərbaycanın Avropa İttifaqı ilə münasibətlərin inkişafı barədə danışıldı. Azərbaycan Avropa İttifaqı ilə tək enerji sahəsində deyil, həmçin digər sahələrdə də münasibətləri inkişaf etdirmək fikrindədir və Azərbaycanın bu tədbirə dəvət olunması özü özlüyündə ölkənin Avropa üçün artan rolunun göstəricisidir. Eyni zamanda müsahibə zamanı cənab İlham Əliyev həmçinin Azərbaycanda, Qarabağda yaşayan ermənilərlə bağlı sual cavab verdi. O vurğuladı ki, Azərbaycan öz vətəndaşları ilə özü nə vaxt və necə danışacağını bilir və Qarabağda yaşayan ermənilər digər Azərbaycan vətəndaşları kimi eyni hüquqlara, eyni statusa malik olacaqlar və Azərbaycan bu məsələni heç bir digər ölkə ilə müzakirə etmək fikrində deyil. Bu əsas mesaj idi və bu mesaj gün ərzində artıq səsləndirilmişdi. Daha geniş müsahibəni sizə gələcək saatlarda təqdim edəcək. Bizdən bu qədər. Təşəkkür edirəm. Sağ olun. Azərbaycan Müdafiə Nazirliyi Ermənistan tərəfinin güya ordumuzun atəşkəsi pozması barədə yaydığı məlumata münasibət bildirib. Qeyd olunub ki, Ermənistan Müdafiə Nazirliyinin oktyabrın 6-sı gün orta saatlarında ordumuzun bölmələri tərəfindən güya Ermənistan silahlı qüvvələrinin döyüş mövqelərində möhkəmləndirmə işləri aparan texnikaya atəş açması və nəticədə həmin texnikanın zədələnməsi barədə yaydığı məlumat həqiqəti əks etdirmir. Bu, qarşı tərəfin növbəti təxribat xarakterli dezinformasiyasıdır. Türkiyənin Marmaris şəhərində Azərbaycan Hərbi Dəniz Qüvvələrinin dəniz xüsusi taburlarının sualtı hücum və sualtı müdafiə bölmələri ilə Türkiyə Hərbi Dəniz Qüvvələrinin xüsusi təyinatlı bölmələri birgə təlim keçirir. Təlimdə hər iki qardaş ölkənin hərbi qulluqçuları quru və dəniz taktikalarının işlənməsi, partlamayan döyüş sursatlarının və dəniz minalarının axtarışı, eləcə də məhv edilməsi üzrə tapşırıqları icra edəcəklər. Təlim iştirakçıları plana əsasən gecə və gündüz şəraitində fərdi və qrup şəklində taktiki atışlar, pusku və baskın, uzun məsafələrə sualtı yüzmə tapşırıqları da yerinə yetirəcək. Təlim oktyabrın 14-nə kimi davam edəcək. Onun Füzulidən başlanan döyüş yolu Qubadlıda sona çatıb. Ad günündə anasına zəng vuracağına söz verən baş gizir Sübhan Cəbrayılov zəng edə bilməsə də sözünü tutub. Elə ad günündə üçrəngli bayrağa bükülmüş nəşri ilə qayıdıb doğma yurduna. Ölümündən sonra vətən müharibəsi qəhrəmanı, vətən uğrunda Füzulinin Cəbrayılın Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunan xüsusi təyinatlı qüvvələrin baş gizirini birlikdə tanıyaq. Tək Şəhriyar, tək! Cəbrayıl, Cəbrayıl! Tək Şəhriyar! Aldın Cəbrayılı! Bu sevinç, bu həyəcan əbəs yerə deyildi. Ömrünün 18 ilini vətənin keşiyində dayanan Sübhanın ən böyük arzusu həyata keçmişdi. O əziyyətin qarşısında aldı o Cəbrayıl deyir, ha. Necə sevinir, ha. Tabi vətənpərvəri nətər olar. Və torpağı, vətəni, bayrağı sevmək nətər olar. Mən o uşağımdan onu da gözləyirdim. Oğul dərdindən saçları bəmbəyaz ağarsa da Ləzifə ana Sübhan haqqında hər zaman qürurla söz açır. Deyir, Sübhan mənim son beşiyim idi. Onun bitib tükənməyən qəhrəmanlıq yolundan nə qədər danışsam azdır. Ömrünün yarısını hərbiyə həsr edən Sübhan bir çox təlimlərdə iştirak edib. Xüsusi təyinatlı qüvvələrdə baş gizir rütbəsinə dək yüksəlib. Vətən müharibəsindəki döyüş yolu isə Füzulinin Qaraxanbəyli kəndindən başlayıb. Hal-hazırda Füzulinin Qaraxanbəyli kəndidir. Bu tabor təkcə Cəbrayıl uğrunda gedən şiddətli döyüşlərdə şəhərdə daxil olmaqla 14 yaşayış məntəqəsini azad edir. Cəbrayıl, Suqovşan, Xocavənd, Zəngilanın azad olunmasında igidliklə vuruşur. Oktyabrın 19-da əfsanəvi taborun 40 nəfərlik döyüşçüsü Qubadlı istiqamətindəki döyüşlərə qatılır. Ayın 18-ci günü bununla danışdıq, rahatlandı. 18-ci günü yatmışdım. Yuxuda gördüm ki, kür donub. Kür donub, mən də durmuşam kürün üstündə salavat çevirirəm. Qəfildən ayıldım, başladım ağlamağa.
başıma başıma çırpmağa ki, buna nəsə oldu. 300-350 nəfərlik düşmənə qarşı qeyri-bərabər döyüşdə şəhidlik zirvəsinə ucalır. Nəşi 4 gün neytral zonada qalır. Oktyabrın 23-ü öz ad günündə anasına Şuşadan zəng vuracağını söz verən Süphan sözünü fərqli tutur. Ad gününə bayrağı bükülə öz ad günündə həm özün təbrik elədi bayrağına, həm anasının ad gününü şəhid anası qəbul təqdim elədi. Maşınla harasa gedirdi, bayraq var idi. Kəsə-kəsə söhbət eləyir, sözü arasında qayıt dedi ki, bayrağdan bir də axtıracağım qapıya məndə. Silah yoldaşları arasında Cəbi ləqəbi ilə tanınan Süphan ölümündən sonra vətən müharibəsi qəhrəmanı, vətən uğrunda Füzulinin, Cəbrayılın, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilir. Aysən Ələkbərova, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Salyan. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 1988-1994-cü illərdə 3890 nəfər itkin düşüb. Onlardan 719 nəfəri mülki şəxsdir. Təkcə erməni terroru nəticəsində 1105 azərbaycanlı həlak olub, 1180-dən çox insan yaralanıb. Bu arada Azərbaycanın təbii sərvətlərinin Ermənistan və onun vəzifəli şəxsləri tərəfindən qanunsuz istismar olunması nəticəsində dəyən maddi ziyan 16 milyard 200 milyon manatdan çoxdur. Bu barədə Baş Prokurorluq və Xarici İşlər Nazirliyinin Ermənistanın Azərbaycana qarşı törətdiyi cinayətlərə dair birgə brifingində məlumat verilib. Brifing Baş Prokuror Kəmran Əliyevin Azərbaycandan sosial şəbəkələrdə yayılan videolarla bağlı araşdırma aparılmasını istəyən səfirlərə cavab verməsi ilə də yadda qalıb. Bu, ikili standartların mövcudluğundan xəbər verir. Statın sonu. Brifingdə daha hansı açıqlamalar olub? Brifingin keçiriləcəyi zala xarici ölkələrin Azərbaycandakı səfirləri daxil olurlar. Birazdan günlərdir onlardan bəzilərini çox narahat edən sualın cavabı səsləndiriləcək. Özü də baş prokuror tərəfindən. Söhbət sosial şəbəkələrdə Azərbaycan hərbçiləri ilə bağlı yayılan videolardan gedir. Baş prokurorluğun sözü gedən videolarla bağlı araşdırması davam edir. Onlardan bəzilərinin saxta olması müəyyənləşdirilsə də, bəzilərinin həqiqəti əks etdirməsi istisna edilmir. Hətta bir neçə hərbçi barədə cinayət işi də açılıb. İki hərbi qulluqçunun Zəngilan rayonu ərazisində döyüş əməliyyatları zamanı öldürülmüş erməni hərbi qulluqçularının meyitləri üzərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla qeydə alıb, sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələri, iki hərbi qulluqçunun Xocavənd rayonu Mədətli kəndi ərazisində yerləşən qəbirstanlıqda ermənilərə məxsus qəbir daşlarını dağıtmaqla üzərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla qeydə alıb, sosial şəbəkələr vasitəsilə digər şəxsləri göndərmələr faktlarına dair istintaq aparılmışdır. Sözü gedən 4 hərbçi haqqında həbs qəti imkan tədbiri seçilib və onlar artıq məhkum ediliblər. Lakin qarşı tərəfdən bu cür açıqlama eşitmək, konkret addımlar görmək qeyri-mümkündür. Özü də Ermənistan tərəfindən Azərbaycana qarşı hələ 1988-ci ildən bugünədək insanlıq əleyhinə cinayətlər törədilməsinə baxmayaraq. Bu cinayətlərə göz yumanlar səyində Azərbaycanı ittiham etmək üçün sanki səbəb axtarırlar. Mən açıq deyəcəm hər şeyi və bəzi ölkələrin kifayət qədər yüksək vəzifəli şəxsləri bir tərəfli mövqe tuturlar. Bu bizi narahat edir. Çünki bu faktlar var, bu videolar var. Bu bir reallıqdır. Amma bunların hamısından araşdırma getməlidir. Azərbaycanın siyasi rəhbərliyi öz mövqeyini bu məsələlərlə bağlı açıq, aydın, konkret olaraq ortaya qoyduğu bir şəkildə bəzi ölkələrin səfirliklərinin və yaxud da bu işə bu şəkildə müdaxilə etməsi isə bilirik ki, ikili standartların mövcud olmasından xəbər verir. Brifingdə xarici media nümayəndələrinin də iştirakı Azərbaycanın bu məsələyə nə dərəcədə şəffaf yanaşdığını göstərirdi. Elə onların da sualları öz cavabını tapdı. Brifingin yadda qalan hissələrindən biri də Edirne'de tapılan insan sümükləri qalıqları ilə bağlı oldu. Belə ki, artıq sümüklərin bir çoxunun kimliyi müəyyən edilib. Geridə qalanların araşdırılması üçün isə itkin düşmüş şəxslərin qohumlarından DNK nümunələri götürülüb, elə həmin şəxslərə də yaxın zamanda məlumat veriləcək. Fidan Şakir qızı, Sərxan Daşdəmirov, İTV Xəbər. İllər sonra Şuşaya ayaq basan qız anasının 46 il əvvəlki obrazını canlandırıb. Video sosial şəbəkələrdə marağa səbəb olub. Əməkdaşımız Ayfər Nizaməddin qızı həmin Şuşalı qızla həmsöhbət olub. Hər iki video Şuşada çəkilib. 46 il fərqlə.
Niyazi adına Şuşa Şəhər Uşaq Musiqi Məktəbinin müəllimi 28 yaşlı Türkan Vəzirova anasının 6 yaşındakı obrazını canlandırıb. Müsahibim deyir, anam ömrünün 22 ilini Şuşalı, qalanını Şuşasız keçirib. Şəhər işğaldan azad olunana qədər vətənini xəyalında yaşadıb şəkilləri ilə ovunub. Qarabağın baş tacı Şuşa azadlığa qovuşandan sonra isə Türkan anasına kiçik bir hədiyə eləmək qərarına gəlib. Heç vaxt Şuşada olmamışdım. Çox arzulayırdım. Mamanın videolarını, şəkillərini görəndə deyirdim ki, kaş Şuşa alınardı, biz də o torpaqlara qaydardıq. Maman qaçdı o küçələrdə, mən də qaçardım. Mamam bilmirdi, xəbəri yox idi. Mama ilk dəfə görəndə şoka düşdü. Bilirdi, düzdür, mən Şuşaya getmişəm. Amma videodan heç cür xəbəri yox idi. O videoya mən xüsusi hazırlaşdım. Türkan anası kimi musiqi müəllimidir. Deyir ki, 1976-cı ildə çəkilən bu film təsadüf nəticəsində ərsəyə gəlib. Hər gün bulaq başında səhənginə su dolduran qızcığazı görən rejissor onu filmə çəkmək istəyib. Bir dəfə də rejissorlar gəlib, sənətli film çəkmək istəyiblər Şuşa haqqında. Görüblər ki, balaca qız səhənginə gedir, bulaqdan su daşıyır, gətirir. Elə çəkmək istəyiblər, mamanı görüb bəyəniblər. Hər dəfə də məşq elətdiriblər. Mama ojə bezib məşqdən ki, bəs nə qədər məşq olar. Axırda mama yəni belə deyir ki, bezə-bezə yuxudan durmuş vəziyyətdə getdim, çəkildim. Yəni o dərəcədə belə yorğun imiş da. Şuşanı xəyallarında yaşadan Sevinc Əliyeva hələ də doğma evinin həyətinin həsrəti ilə yaşayır. Qızı Türkan deyir ki, anama dəfələrlə gəl Şuşaya gedək desəm də hər dəfəsində imtina edib. Xatirələrində qalan işıqlı evini darmadağın görmək istəmədiyi üçün. Ayfər Nizaməddin qızı Zeynal Zeynalov, İTV Xəbər. Milli Şəhər Salma Forumunun ikinci günündə nələr müzakirəyə çıxarılıb? Mədəniyyət Naziri Anar Kərimov bildirib ki, xarici şirkətlər Qarabağda yenidən qurma işlərində iştirak etməkdə maraqlıdır. Artıq Zəngilan, Kəlbəcər və Qubadlı şəhərlərinin yenidən qurulması ilə bağlı təkliflər var. Milli Şəhər Salma Forumunun ikinci günü də maraqlı müzakirələrlə yadda qaldı. Əsas diqqət ayrılan məqamlardan biri azad olunan ərazilərdə arxeoloji abidələrin bərpası ilə bağlı idi. Belə ki, Ağdam şəhəri yaxınlığındakı 150 təpədə arxeoloji qazıntılar təşkil olunub. Hazırda isə Füzulidəki 7 təpədə qazıntı işləri aparılır. Bundan başqa tarix və mədəniyyət abidələrinin qorunması, bərpası ilə bağlı yol xəritəsi təsdiqlənib. 6 mərhələdən ibarət olan xəritə yerli və xarici ekspertlərlə birgə hazırlanıb. Azad olmuş ərazilərdə 706 tarix mədəniyyət abidəti dövlət qeydiyyatından keçib. Onların artıq monitorinqlər nəticəsində 403-ü aşkar edilib və bu 403 abidə ilə bağlı da artıq bütün məlumatlar toplanılır. Arxiv sənədləri, deməli, onların vəziyyəti ilə bağlı dediyimiz kimi təhlil edilir və onların da pasportlarının hazırlanması planlaşdırılır. Bu 403 abidən artıq 56 abidənin pasportu hazırlanıb ki, bu da gələcəkdə bir elmi bir mənbədir ki, onların bərpasında və konservasiyasında istifadə olunsun. Xarici şirkətlər Qarabağda yenidən qurma işlərində iştirak etməkdə maraqlıdırlar. Artıq İsveçə şirkəti Zəngilan, Kəlbəcər və Qubadlı şəhərlərinin yenidən qurulması ilə bağlı təklifləri də verib. Bu şəhərlərin öz xüsusiyyətləri var, Zəngilanın gözəl landşaftı var və biz bu şəhərin quruculuğunda öz töhfəmizi vermək istəyirik. Şəhər yaşlı olacaq, şəhərin planı yarım sentrik olacaq. Belə ki, mərkəzdə 3 mərkəz olacaq, mərkəz və 2 yarım mərkəz. Bu şəhərdə 15 dəqiqəli şəhər konsepsiyası tətbiq olunacaq. Şəhərdə yaşıllıq qorunacaq, parklar salınacaq, 2 mərtəbəli yaşayış binaları olacaq. Həmçinin şəhərin öz elementləri də binanın inşasında tətbiq olunacaq. Zəngilandan söz düşmüşkən, şəhərin digər kəndlərinin də təməlinin qoyulması planlaşdırılır və həmin kəndlər hazır olduqca əhalinin mərhəlli şəkildə köçürülməsinə başlanılacaq. Xanlar Mehdiyev, Narağazadə, TV Xəbər. Moskvada ikinci Xəzər İqtisadi Forumu keçirilib. Skolkova Texnoloji Parkında keçirilən forumda Azərbaycanın baş naziri Əli Əsədov təmsil edir. Forum çərçivəsində Azərbaycanın baş naziri Rusiya hökumətinin sədri və İranın vitse prezidenti ilə ikitərəfli görüş keçirib. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. İkinci Xəzər İqtisadi Forumu 3 illik pandemiya fasiləsindən sonra Skolkova Texnoloji Parkında öz qapılarını Xəzəryana ölkələrin üzünə açıb. Regiondakı müasir çağırışlar, Xəzərin ekoloji problemləri, region ölkələri arasında iqtisadi, ticarət, humanitar və digər sahələrdə əməkdaşlığın inkişafı məsələləri forumun əsas müzakirə mövzusu olub.
Xəzər İqtisadi Forumunun yaradılması təşəbbüsü 2018-ci ildə Xəzər Beşiyi liderlərinin Xəzərin hüquqi statusuna dair konvensiyanı tarixi imzalaması ilə bağlı irəli sürülüb. Moskvada keçirilən forum bu il Aşqabadda Xəzər Beşliyi liderlərinin iştirakı ilə keçirilən 6-cı Xəzər sammitinin davamıdır. Forumun plenar iclasında çıxış edən Azərbaycanın baş naziri Əli Əsədov Xəzər dənizinin dayazlaşmasına diqqət çəkib. Bildirib ki, Xəzəryanı dövlətlər üçün dənizin dibinin dərinləşdirilməsi istiqamətində daim işlər aparılmalıdır. Azərbaycanın Xəzər regionu ölkələri ilə ticarət dövriyyəsinin 45%-dən çox artdığını söyləyən baş nazir, ölkəmizin regional kommunikasiya layihələrinin üzərində aktiv işlədiyini də diqqətə çatdırıb. Azərbaycan işğal altındakı ərazilərini azad edəndən sonra regionda nəqliyyat yollarının inkişafı üçün şərait yaranıb. Bu mənada Zəngəzur dəhlizinin açılması vacib əhəmiyyət kəsb edir. Forum çərçivəsində Azərbaycan baş naziri ilə Rusiya hökumətinin sədri Mixail Mişustin və İranın vitse-prezidenti Məhəmməd Mohbir arasında ikitərəfli görüş olub. Görüşlərdə müxtəlif sahələrdə ikitərəfli münasibətlərin inkişafına dair məsələlərə baxılıb. 2-ci Xəzər İqtisadiyyat Forumunun yekunu ilə bağlı kommunike qəbul olunub. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. Sumqayıt Xırdalan Bakı istiqamətində reislərdən birinin ləğv olunması günlərdir ki, sərnişinlərin narazılığına səbəb olub. Belə ki, bir istiqamətdə sıxlığın aradan qaldırılmasına hesablanmış bu qərar digər istiqamətdə sıxlıq yaradıb. Problemi aradan qaldırmaq üçün oktyabrın 10-undan Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti reislərdə dəyişiklik edəcək. Bir müddət öncə Sumqayıt Xırdalan Bakı istiqamətində 7:45 intervalı ilə hərəkət edən reis ləğv olundu və Sumqayıt Pirşağı Bakı istiqamətinə verildi. Bu da Xırdalan istiqamətdə sıxlığın yaranmasına və sərnişinlərin narazılığına səbəb olub. Elə bugün səhər saatlarında da Sumqayıt Xırdalan Bakı qatarında sıxlıq yaranıb. Nəticədə bir nəfərin halı pisləşib. Sərnişinlər müşahidə olunan sıxlıq və qatarların gecikməsi ilə bağlı etirazlarını Bakı Dəmiryolu Vağzalının stansiya rəisinə bildiriblər. Bununla bağlı sosial şəbəkələrdə görüntülərdə yayılıb. Dövlətdən mənim bircimlə formalaşır. Siz zəhmət çəkin qatarı buraxın. 2 reysə də sadəcə nə sonusu zamanı ya da qatarın sayını artırsalar yaxşı olar. Sıxlıq çox olur, həddindən artıq çox olur. Səhər 8-də vapşı çox olur. Demək olar ki, bir çox hallarda səhər burada həddindən artıq sıxlıq olur. Yəni insanlar hətta o sarı xətti belə keçirlər bu tərəfə. Ekspertlər hesab edir ki, bir reysin ləğv edilməsi çıxış yolu deyil. Bunun üçün hərəkət tərkibi almaq, bərabər intervallı cədvəllə işləyən müntəzəm xidmət təşkil etmək lazımdır. Birinci növbədə qatarların sayını mütləq şəkildə artırmaq lazımdır. Səhv eləmirəmsə, biz artıq 10 yeni qatar sifariş etmişik. Bizim pandemiyaya görə bağlı olan xəttlərimizdən Bakı-Yalama və Bakı-Şirvan istiqamətinə gedən elektriçkalarımız var. Onu buraxmaq lazımdır bu qatara. Üçüncü variantda isə yük xəttini sərnişin daşıyan xəttdən ayırmaq lazım idi. Bu proyektə başlamışdılar, amma müəyyən səbəblərdən yarımçıq qaldı. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti də Sumqayıt Xırdalan Bakı istiqamətində sərnişin sıxlığını aradan qaldırmaq üçün artıq çıxış yolunu tapıb. Oktyabr ayının 10-undan etibarən Bakı-Gəncə sürətli sərnişin qatarının 8:00 reysini, bir reys Bakı-Xırdalan istiqaməti üzrə, yəni saat 07:25-də reysə buraxmaqla bu sıxlığı nisbətən aradan qaldırılmasına çalışacaq və bu istiqamətə Bakı-Gəncə sürətli sərnişin qatarı hesabına bir reys əlavə edilir və onu da qeyd edək ki, mütəmadi mövcud sıxlığı aradan qaldırılmasına üçün Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti məhdud qatar sayı ilə hissəvi dəyişikliklər edir qrafikdə. Qurumdan o da bildirildi ki, bugün səhər saatlarında yaranan problem artıq aradan qaldırılıb. Səbəb Sumqayıt Xırdalan Bakı istiqamətində hərəkətdə olan elektrik qatarının vaqonlarının birində havalandırma sistemində texniki nasazlığın baş verməsi və onun fəaliyyətində müəyyən fasilələrin yaranması idi. Elmira Səfəddin qızı Rizvan Əkbərli, İTV Xəbər. İdman xəbərlərinin vaxtıdır. Elnur Əliyev studiyada da. Elnur, axşamınız xeyir. Axşamınız xeyir olsun, Ceyhun. Söz sizdədir, uğurlar. Təşəkkürlər.